Ali məhkəmənin adından istifadə edərək dələduzluq etməkdə şübhəli bilinən şəxslərə cinayət işi açılıb. Azərbaycan Respublikası Ali Məhkəməsinin baş prokurorluğa müraciəti əsasında dələduzluqda şübhəli bilinən 3 nəfər barəsində cinayət işi başlanıb. Həmin şəxslər Ali Məhkəmədə baxılan mülki və cinayət işlərini zərər çəkmişlərin və ya tərəflərin xeyrinə həll edəcəklərini vəd edərək, onların müəyyən məbləğdə pullarını dələduzluq yolu ilə ələ keçirməkdə ittiham olunurlar. Faktlarla bağlı 3 nəfər barəsində Cinayət Məcəlləsinin dələduzluq maddəsinin müvafiq hissələri ilə cinayət işi başlanıb, bir nəfər haqqında isə araşdırma aparılır. Ali Məhkəmədən bildirilib ki, məhkəmələrin, habelə hakimlərin adından istifadə edərək, qanunsuz əməllərə yol verən şəxslər barəsində qanuna müvafiq tədbirlərin görülməsi bundan sonra da davam etdiriləcək. Eyni zamanda vətəndaşlara tövsiyə edilir ki, hüquqi yardımın göstərilməsi ilə bağlı yalnız qanunvericilikdə müəyyən olunmuş qaydada həmin fəaliyyətlə peşəkar şəkildə məşğul olan şəxslərə və ya qurumlara müraciət etsinlər.